Hər vaxtınız xeyir, əziz Real TV izləyiciləri. Hazırda biz Milli Hidrometeorologiya Departamentinin hidrometeoroloji proqnozlar bürosundayıq. Hər saat olduğu kimi və burada mətbuat konfransı keçirilir. Mətbuat konfransında qurumun rəsmiləri bu gün ötən gündən etibarən yaşanan kəskin hava şəraiti ilə bağlı ən son məlumatları çatdırır. Məlumatlarda qeyd olunurdu ki, akşama doğru bu prosesin ən kəskin dövrü gözlənilir. Həqiqətən də təqdim olunan informasiya uyğun olaraq akşam saatlarından başlayaraq proses artıq kəskinləşməyə başlayıb. Havanın temperaturu ötən günlə müqayisədə kəskin 10-15 dərəcəyə qədər aşağı inib. Yadınızdadırsa ayın 16-sında çox mülayim bir hava və anormal isti hava şəraiti müşahidə olunmuşdu. Və hava şəraitinin belə kəskin aşağı inməsi həqiqətən də bəzi insanlar üçün bəlkə də bir qədər gözlənilməz idi. Lakin bu proses çox kəskin oldu. Akşam saatlarına olan məlumatlara görə bütün hidrometeoroloji stansiyalardan aldığımız məlumatlar burada təhlil olunur. Məlumatlara əsasən ən şiddətli külək Bakıda və Abşeron yarımadasında məhz akşam saatlarında qeydə alındı. Belə ki, küləyin maksimal sürəti saniyədə 40 metrə çatdı. Bəzi ərazilərdə daha güclü külək müşahidə olundu. Xəzər dənizi akvatoriyasında dalğanın hündürlüyü 6-9 metr arasında tərəddüd etdi. Belə ki, Bakıda və Abşeron yarımadasında eyni zamanda Xəzər dənizi akvatoriyasında ifrat təhlükəli hidrometeoroloji müşahidə deməli hadisə müşahidə olundu. Bugün akşam saatlarında və gecə saatlarında Bakıda və Abşeron yarımadasında şiddətli külək davam edəcək. Yəni hal-hazırda bu prosesin pik dövrü, ən əlverişli kəskin dövrü davam etməkdədir. Gecə saatlarında bu proses davam edəcək. Ayın 18-də artıq gündüz saatlarından başlayaraq Bakıda və Abşeron yarımadasında küləyin mülayimləşməsi proqnozlaşdırılır. Lakin Xəzər dənizi akvatoriyasında yüksək dalğa hələ də gün ərzində 18-də davam edəcək. Buna görə də Xəzər dənizi akvatoriyasında bizim xəbərdarlıq öz qüvvəsində qalacaq. Eyni zamanda bunu ayrıca qeyd etmək istəyərdim ki, əlverişli hava şəraiti ilə bağlı, kəskin hava şəraiti ilə bağlı ayın 16-sında Nazirlər Kabinetində müvafiq qurumların, təşkilatların, nazirliklərin iştirakı ilə müşavirə keçirildi və bütün təşkilatlara müvafiq göstərişlər və tövsiyələr verildi. Belə ki, kəskin hava şəraiti ilə bağlı dövlət strukturları, dövlət orqanları göstərdi ki, onlar hazırlıqlıdır və buna görə də baxmayaraq ki, ölkə ərazisində ifrat təhlükəli hidrometeoroloji hadisə müşahidə olunmaqdadır. Biz ciddi fəsadlarla qarşılaşmadıq. Bu yenə də bir daha onu göstərdi ki, dövlət qurumları bu şəraitdə koordinasiya şəklində öz işlərini qurdular və Respublikanın rayonlarında fəaliyyət göstərən hidrometeoroloji stansiyaların məlumatları da təhlil olunur. Hal-hazırda bir sıra rayonlarda artıq qar müşahidə olunmaqdadır. Bu barədə ətraflı məlumatı Hidrometeoroloji Departamentinin direktor müavini Əkbər müəllim təqdim edəcək sizlərə. Əvvəlcədən gözlədiyimiz kimi Bakıda və ümumiyyətlə Respublika ərazisində qar yağması müşahidə olunmaqdadır. Belə ki, Bakıda və Abşeron yarımadasında artıq bəzi yerlərdə qar, bəzi yerlərdə sulu qar müşahidə olunmaqdadır. Bundan başqa Respublikanın şimal zonasında, şimal rayonlarında, yəni Quba, Qusar, Şabran, Xaçmaz, bu rayonlarda artıq qar yağması müşahidə olunur. Bundan başqa Şəki, Zaqatala, Balakən zonasında da artıq qar müşahidə olunur. Cənub rayonlarından isə lerik və yardımlı, xüsusilə dağlıq hissələrdə qar yağması müşahidə olunur. Bundan başqa Kiçik Qafqazda da əksər rayonlarda, Kiçik Qafqazın əksər hissəsində, belə ki, Şəmkir, Daşkəsən, Gədəbəy, Ağstafa rayonlarında artıq qar yağması müşahidə olunur.
Çok sağ olun. Uşaqlar, yəqin ki, bilirsiniz ki, belə ciddi hava xəbərdarlığı ilə bağlı məlumatın yayılması vacibdir. Biz onu bildirmək istəyirik ki, siz də kim nümayəndələri də çox sağ olsunlar ki, bu neçə gün ərzində biz məlumatları hazırladıq. Onlar isə ictimaiyyətdə bu məlumatları çatdırmasında bizə həqiqətən çox kömək oldular. Yəni, bu bizim bir vəzifə borcumuz idi. Biz bu məlumatı, bu proqnozu, Umar xanım da mənim sözümü təsdiq edir, ötürmək, əhalini bununla bağlı məlumatlandırmaq bizim borcumuz idi ki, əhali bundan xəbərdar olsun. Tutaq ki, hər hansı bir insan yola çıxırsa, hər hansı bir insan işini bu bizim tərəfdən verilən xəbərdarlığa uyğun qursun. Ona görə də insanlara müəyyən təhlükədən əvvəlcədən xəbərdar olsalar, daha çevik olarlar və bu işi daha yaxşı qurarlar və hər hansı bir fəsaddan özlərini qoruya bilərlər. Həqiqətən də Umar xanım da qeyd elədi. Bu hadisə onu göstərdi ki, bütün qurumlar bir-biri ilə çox yaxşı bir iş qurdular. Onlar bir-biri ilə çox birgə işlədilər və bu işdə şükürlər olsun ki, heç bir fəsad olmadı. Heç bir, yəni ki, necə deyilir Umar xanım, hava ilə bağlı heç bir problem yaşanmadı. Ona görə də şükürlər olsun biz deyirik. Yenə də bu işdə bütün qurumların işi göz qabağındadır. Hamı öz işini qurdu və ictimaiyyət də bu işi geniş, yəni əhalini bundan məlumatlandırdı. Buna görə biz bir daha kim nümayəndələrinə də öz minnətdarlığımızı bildiririk. Bir də çox istərdim ki, Umar xanım, siz bu ifrat hidrometeoroloji hadisə ilə bağlı məlumat verərdir. Çünki bir çox yerlərdə ifrat deyəndə biraz başqa cür başa düşülürdü. Umar xanım istərdim ki, bu sözü, bu şey sizə açsın ki, ifrat nə deməkdir? Umar xanım bizə dedi, biz bilirik artıq, var xüsusi təhlükəli, təhlükəli və ifrat təhlükəli hidrometeoroloji hadisə. İndi bununla bağlı Umar xanım sizə məlumat verər. Ondan sonra kimin nə sualları olsa hazırlıq dinləməyə. Əslində gözlənilən proseslə bağlı verilən xəbərdarlıq ifrat təhlükəli hidrometeoroloji hadisə kimi təqdim olunmuşdu və müəyyən bir suallar yaranmışdı əhali tərəfindən. Mən qeyd etmək istərdim ki, hidrometeorologiya xidməti öz fəaliyyətini dünya səviyyəsində Ümumdünya Meteorologiya Təşkilatının üzvü kimi qəbul olunmuş təlimatlara uyğun olaraq qurur. Belə ki, təhlükəli hidrometeoroloji hadisələrinin belə bir səciyyəsi var. Onun kəskinliyindən, prosesin kəskinliyindən asılı olaraq təhlükəli hadisə, xüsusi təhlükəli hadisə və ifrat təhlükəli hadisə haqqında xəbərdarlıq başlığı ilə məlumatlar təqdim edilə bilər və təqdim edilməlidir. Və gözlənilən prosesdə küləyin 40 metr saniyədək güclənməsi, Xəzər dənizində dalğanın 6-8 metrədək artması bu məhz bu deməli meyarlara görə deməli bizim xəbərdarlıq ifrat təhlükəli hidrometeoroloji xəbərdarlıq kimi qiymətləndirilir. Yəni bu dünya təcrübəsində qəbul olunan bir təlimatlara uyğun bir başlıq idi. Yəni xəbərdarlıq ona görə belə təfsilatı ilə və dəqiqliyi ilə verildi ki, dənizdə işləyən dənizçilərimiz, tutaq ki, hər hansı bir təsərrüfat işində işləyən əhali vətəndaşlarımız bu hava haqqında məlumatdan xəbərdar olsunlar və hər hansı bir bədbəxt hadisə baş verməsin. Mən yenə də deyirəm, bununla da biz öz üzərimizə düşən vəzifəni yerinə yetirdik. Yəni ki, biz bu əhalini bu məlumatla necə deyərlər, tanış etməliydik, məlumat verməliydik və onlar bu məlumatdan xəbərdar olmalıydı. Bu bizim bir vəzifə borcumuz idi. Umar xanım, nəsə ayrı bir sözünüz var? Buyurun, əgər suallarınız varsa. Bəli, qeyd etdiyim kimi ayın 16-sı ilə müqayisədə havanın temperaturu kəskin aşağı indi. Əgər ayın 16-sında Bakıda və Abşeron yarımadasında havanın maksimal temperaturu 16, bəzi ərazilərdə hətta 18 dərəcəyə dək yüksəlmişdirsə, bugün gün ərzində havanın temperaturu səhər saatlarında kəskin 10 dərəcə aşağı indi. Səhər saatlarında
temperatur müsbət 6-5 dərəcə təşkil edirdi. Axşama doğru artıq havanın temperaturu 2, bəzi ərazilərdə hətta 0 dərəcəyə yaxınlaşır. Yəni temperaturun bugün kəskin aşağıya inməsi özü özlüyündə əlbəttə ki, çox kəskin bir prosesin olmasını göstərir və buna görə də təqdim olunan məlumatlar ifrat təhlükəli hidrometeoroloji hadisə kimi qiymətləndirilirdi. Yəni prosesin kəskinliyini göstərən bir amildir, göstəricidir.